Hamınıza salam dostlar, mən Harun Mürsəlli. Bu gün sizlərlə bir yerdə Granny 2-nin 8-ci bölümünü çəkirəm. Amma bu 8 normal 8 deyil, final 8-dir. Granny 2-nin final bölümüdür dostlar. Başlıqdan da gördüyünüz kimi Granny 2 finaldir dostlar. Artıq Granny 2-nin videoları bu kanalda olmayacaq. Ona görə də dostlar, səbəbi isə dostlar tez deyim, Granny videolarımın izlənməyinin düşməsi, like sayı gəlməməyi, abunə sayı olmamağı. Ona görə də artıq Granny 2 videosu final dostlar. Bir də Granny 2 videosu gəlməyəcək. Nə desəm bilmirəm. Mən də istəməzdim belə final olsun. Daha ağıllı planlar vardı ki, Granny 2-ni daha da davam gətirmək. Part 15 falan istəyirdim ki, əgər bəyənilsə davamını da çəkərdim, amma yenə də Granny 2 bəyənilmədi dostlar. Heç nə olmaz dostlar, canınız sağ olsun. Başqa videolar çəkəcəm artıq. Bir Granny videosundan da artıq əlvida dedik dostlar. Nəysə çox uzatmayım. Mən də bu dəfə hardan qaçacağımı bilmirəm. Heç çox qararsızam hətta. İstərdim bu yeni güncəlləmə ilə biraz video çəkim, amma yenə də 2 video çəkdim toplam. Nəysə dostlar, çox uzatmadan mən istəyirəm bu tez qapıdan qaçım. Çünki ben görüm. Nəysə. Yəni dostlar, Granny videosunun final olmağına həqiqətən mən də pis oldum, amma buna məcburam. Siz Granny videosuna baxış falan gəlmir, like sayısı da yoxdur, izlənmələr çox düşübdür dostlar. Yəni əvvəlki Granny videoları hara, indiki Granny videoları hara. İzlənmə demək olar sıfıra düşüb. Çox az izlənmə gəlir, çox. Ona görə dostlar Granny videonun, Granny'nin final səbəbi. İnşallah qabağıma qəflətən heç nə çıxmaz. Bu arada dostlar, Granny videosu final oldu deyə kanalıma video gəlməyəcək deyə bir şey yoxdur. Başqa videolar, başqa içəriklər çəkəcəm. Sadəcə Granny ilə vedalaşırıq bugün. Çox uzatmıram dostlar. Yəni gerçəkdən mart ayından bəri bu Granny videosuna başlamışam. İstəyərdim ki, hətta demək olar mart, aprel, may, iyun 4 aydır dostlar Granny videosu davam edir. 4 ay az deyil yəni dostlar. 4 aya 8 bölüm çıxartmışıq. Bu da yaxşıdır dostlar. Başqa nə videolar çəkməmi istəyirsiniz? Yəni biz buna daha yaz təzə girəndə Granny videosu çəkmişdim. İndi isə yaydır dostlar. İstəyərdim ki, bu yayda da Granny videosu gəlsin, amma sizə görə yəni Granny videosu final olur. Sizin baxış sayınız, hətta Granny videosu istəmirsiniz siz ona görə. Nəysə, baxış sayları gerçəkdən dostlar düşükdür. Yəni baxış sayısı yaxşı olsa mən yenə final eləməzdim. Deyərdim əşi like gəlmir, əsas baxış sayısıdır. Baxış sayı da çox düşübdür. Ona görə Granny videosu artıq sevmirsiniz deyə, məncə sevmirsiniz çünki. Ona görə də Granny videosu finaldır. Nəysə, çox uzatmıram. Deməli, biz qapıdan qaçmamız üçün qayçını tapdıq, qayçını götürək. A, door handle da var. Gedək door handle da götürək. Door handle qalır Pablo Key. Door handle harda görmüşdük? Ay Allah, biz door handle harda görmüşdük? Deməli, deməli, burada qayçı var, qayçını götürürük. Qardaşım Granny'nin final videosunu çəkirəm bu arada. Yəni dostlar, bu gün 10 iyun 2026 3-cü gün. Deməli, toku kəsdik biz 100%, toku kəsdik. Kəsdik yoxsa kəsmədik? Baxım mənə. Hə, kəsmişik toku. Ona görə də deməli, yuxarı çıxaq. Aa, açarı götürmədik. Hə, açarı götürmüşük. Ağlımdan çıxıb. Deməli, bu açar niyə götürülmür? Deməli, yuxarı çıxaq. Bizə nə lazımdır? Pablo Key lazımdır. Door handle tapmışdıq zaten. Aşağılardadır. Deməli, buralara baxaq. Burada heç nə yoxdur 100%. Heç nə yoxdur təbii ki də, hər zaman olduğu kimi. Bu arada dostlar, buradan düşəndə ayağımızın sınmaması xoşuma gəldi. Deməli, ha, door handle da buradadır. Door handle da götürürəm və door handle da götürüb aşağı düşürəm. İnşallah bunlar dirilməz. Yəni bu tezlikdə dirilmələrini sanmıram. Bu arada dostlar, bugün 3-cü gün Əşrəf Riyanın da final bölümüdür. Bugün də Əşrəf Riyanın final bölümüdür. Əşrəf Riyaya baxanlar like atsın, sayımızı bilək. Yəni Granny ilə Əşrəfin finalı eyni günə düşdü. Düzdür bil. Oydu, qorxdum ya. Amma öyrəşdim ki, əvvəl kimi qışqırmam. Dostlar, bu arada kanalımda PUBG videoları da gələcək. Qardaşımla bir yerdə və ya dostlarımla bir yerdə PUBG videosu gələcək. Hətta oyuna dinozavr modu da gəldi. Dinozavr modunda tərifini də keçdiyimi sizlərlə paylaşacağım. PUBG videoları əksinə bu kanalda olacaq. Artıq Granny'yə son, PUBG-yə xoş gəldin. Deməli dostlar, PUBG videoları olacaq, PUBG Shorts videoları da olacaq kanalımda. Yəni konkret PUBG videolarına yönələcəm. Bu arada gerçək həyatdan video da paylaşmışdım. Dün axşam Velom deyə bir video paylaşdım. Çox sağ olun, 1000 nəfər baxdı hətta o Shorts videosuna. Yəni bu qədər izlənməsi həqiqətən gözləmirdim. Yəni velosipedlə də ilgili videolar gələcək dostlar. Yəni bu yay boyunca əlimdən çalışan, əlimdən çal Nəysə. Yəni bu yay ancaq dostlar gerçək həyat videoları çəkəcəm. PUBG videoları da gələcək dostlar. Ona görə bu Granny'nin final olmağının bir səbəbi də budur. Yəni artıq çox uzatmıram. İndi isə bizə nə lazımdır? Crowbar lazımdır. Crowbarı unutmuşduq biz. Crowbarı unutmuşduq. Gedək crowbar tapaq. Silah, ha, silahımız buradadır. Silah. Deməli dostlar, bizə nə qaldı? Bizə Pablo Key qaldı, bir də bu crowbar. Gedək o balaca yaratığı öldürək axırıncı dəfə. Deməli, çağıraq bunu gəlsin bura. Gəl, demə, ay hara gedirsən? Hara gedirsən? Ay, bir hara getdi bu? Hara getdi? Hara getdi? Hara getdi? Hara getdi? Hara getdi? Allah şükür öldürdük axırda. İnşallah ki dostlar, buradan Pablo Key çıxar. İnşallah, inşallah. Pablo Key, aha crowbar çıxdı. Süper. Aa, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bunlar oranı açdılar. Aha, açıblar. Bunu da vurduq, bunu da vurduq. Nəyə gəlirsiniz? Bax, üstümə nəyə gəlirsiniz? Elə bil ki, çox böyük şey eləyəsiniz də. 2 dəqiqə vaxtımız var dostlar. 2 dəqiqə ərzində nə ilə elədik? Nə ilə elədik? Tez buraları açaq. Tez buraları açaq. Bir dənə Pablo Key lazımdır. Pablo Key də tapıb gedirik buradan. Aşağıdan Pablo Key çıxmayacaq, yuxarıdan Pablo Key çıxacaq, ona əminəm. Yenə də buranı açıram. Buradan Weapon Key verdi. Weapon Key də götürmürəm. Heç yuxarı çıxıram. Yuxarı qutunu açacağam. İnşallah yuxarıdan Pablo Key verər. İnşallah. İnşallah. Yes be dostlar və Granny 2 final bölümü. Son dəfə Granny 2-ni oynayıram və son dəfə də Granny-də qapıdan qaçıram dostlar. Sağ olun, salamat qalın. Belə videolarında, daha doğrusu belə videolar nəymiş? Kanalıma abunə olub like atmayı da unutmayın dostlar. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Sağ olun.